Qaraçuxur qəsəbəsi mərkəzi yola yaxın ərazidən 3 mərtəbəli bir həyət evi təqdim edirik. Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Həyətində söhbətgahı, manqalnisi və girişdə hol hissə, birinci mərtəbəyə aid olan geniş bir mətbəx və qarajı. Mərtəbələr arası monolit betondur, sənədlər tam qaydasındadır, xüsusi mülkiyyət kupçadır, paket kupçadır yəni. İkinci mərtəbəsi, ikinci mərtəbəsi geniş bir qonaq otağı. Evin döşəməsi parketdir. Bura yataq otağı və ikinci mərtəbədə geniş bir mətbəx və ümumi bir hamam otağı. Üçüncü mərtəbədə isə 3 yataq otağı yerləşir. Geniş bir holu, solda birinci bir yataq otağı, ikinci bir yataq otağı, və üçüncü bir yataq otağı. Evin satış qiyməti 420 min manatdır. Əlavə məlumat üçün 070 644 99 31 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.